Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Agentliyi tərəfindən təşkil edilən 3 günlük təlimin bağlanış mərasimində təlimlərin qeyri-hökumət təşkilatlarının layihələrinin hazırlanması istiqamətində peşəkarlıq səviyyəsinin artırılmasına və beynəlxalq donorlarla əməkdaşlıq imkanlarının genişləndirilməsinə töhfə verəcəyi bildirilib. Prezident Administrasiyasının sektor müdiri Vüsal Quliyev, qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Agentliyinin icraçı direktoru Aygün Əliyeva və digərləri proqramı uğurla bitirən iştirakçıları təbrik edib və bu mövzuda hazırlanan təlimlərin gələcəkdə regionların ehtiyaclarını nəzərə alınmaqla davam edəcəyini bildiriblər. Bu proqram boyu bizə 300-ə yaxın qeyri-hökumət təşkilatı iştirak üçün müraciət etmişdi. Onlardan 110-u iştirak hüququ qazanmışdı. Təlimlər 3 gün boyunca davam edib və bu təlimlərdə onlar log-framing yazılması, məntiqi çərçivənin hazırlanması, data analizin yığılması, dövlət siyasətinin təhlil edilməsi və s. çox önəmli mövzularda təlimlər keçiblər. Təlim iştirakçıları proqramla bağlı təəssüratlarını bölüşüblər. Hesab edirəm ki, burada öyrəndiyimiz biliklər, əldə etdiyimiz bacarıqlar gələcəkdə bizim xüsusilə də gənclər istiqamətindəki fəaliyyətimizdə effektiv və nəticəyə yönəlik layihələrin icrasına öz töhfəsini verəcək. Layihələrə müasir yanaşmalar mövzusuna çox əhəmiyyətli biliklər aldıq. Proqram adından göründüyü kimi özündə iki cəhəti vətəndaş şəklində birləşdirir. Bunların biri inkişaf, yəni bir növ layihələrin yazılmasında yeni meyarlar, beynəlxalq standartlar və mübadilə. Bu da yəni burada əks olunan, burada təmsil olunan bütün qeyhətlərin, qeyhəti nümayəndələrin, vətəndaş cəmiyyəti nümayəndələrinin təcrübə mübadiləsindən gedir söhbət. Tədbirin sonunda təlimi uğurla bitirən iştirakçılara sertifikatlar təqdim olunub. Pərviz İmranoğlu, Elcün Qəmbərov, Toğrul Quluzadə, ATV Xəbər.